Köyleri sahil kaçırasında Ermənistan'ın aldığı tanklar gelir. Azərbaycan ordusu 44 gün davam edən 2-ci Qarabağ müharibəsində düşmənə məxsus 200-dən çox zirehli texnikanı qənimət kimi əldə edib. Prezident İlham Əliyev çıxışlarının birində bu texnikaların Bakıya gətirilərək hərbi paradda nümayiş etdiriləcəyini demişdi. Sosial şəbəkələrdə yayılan görüntülərdə artıq bu texnikaların hissə isə Bakıya gətirildiyi görünür. Gördüyü sahil qətərəsindən Ermənistanın aldığı tanklar gedir. Vazgeçin tankları var.